Türkiye'nin Kastamonu rayonu Kuzey Kent İbtidai Məktəbinin 4-cü sinif şagirdleri səfərin ilk günlərində paytaxt Bakının mədəni tarixi memarlıq abidələri, Şəhidlər Xiyabanı və təhsil ocaqlarında olublar. Sonra Türkiyəli məktəblilər Füzuli və Şuşaya gediblər. Onlar Füzuli Beynəlxalq Havalimanı, Şuşa Qalası, Molla Pənah Vaqifin məqbərəsi, Yuxarı Gövhər Ağa Məscidi, Bülbülün Ev Muzeyini ziyaret ediblər. İşğal zamanı Azərbaycanın görkəmli şəxsiyyətləri olan Bülbülün, Xurşud Banu Natavan və Üzeyir Hacıbəylinin güllələnmiş heykəllərinə də baxıblar. Şuşanın ecazkar təbiətini də seyr ediblər. Məktəblilər işğaldan azad olunan ərazilərdə törədilən vəhşiliklərin də şahidi olublar. O kadar kötü yapmışlar ki oraları. Orada mesela camileri domuzlar için yer yapmışlar. Ona da çok üzüldüm. İnsanlar namaz kılmasın diye. Şuradaki her şeyi çok beğendim. Oralar hep Ermeniler işgal etmiş, yıkmış, dökmüş. Camiye domuz bile koymuşlar. Yani o kadar kötüler. Türkiyəli məktəblilər Azərbaycanın digər bölgələrini də gəziblər. Salyan rayonu ərazisindəki Şirvan Milli Parkı şagirdlərdə xoş təəssürat yaradıb. Balaca qonaqlar bu səfərin yaddaşlarında silinməz iz buraxdığını, Azərbaycana olan sevgilərinin daha da artdığını dilə gətiriblər. Türk şəhidliyinə gittik, şəhidliyə gittik. Orada şəhidlərimizi andık, çok güzeldi. Orada çiçəklər verdik. Sonra Haydar Aliyev merkezine gittik, Şuşa'ya gittik, Şuşa Kalesi'ni gördük. Çok güzeldi, Şuşa yani çok güzel bir yer. Bakü'de Alev Kulelerini gördük, sonra şehitliğe gittik. Karabağ Savaşı oldu ya, onda Ermenilerin tanklarını, silahlarını bırakıp gittikleri silahları gördük. Sayın İlham Aliyev'e çok teşekkür ederim bizi Azerbaycan'a getirme şansı verdiği için. Kastamonu vilayetinin Kuzey Kent Mektebinin şagirdleri hoş təsiratlarla Türkiye'ye kaydıblar. Orxan Qasımlı, Natiq Hüseynov, Könül Məmmədova, ASTV Xəbər.